Azərbaycan adı gələndə zəlil günə qalan, eynən şeytanın Quran ayəsinə yanıb kül olduğu kimi içdən içə qovrulan bir dəstə lənətlənmiş qövm, vicdan, namus, şərəf yoxsulları keçən günkü hadisəni manipulyasiya eləməyə çalışdılar. Öz vaxt yaxınlarını, ailəsini Almanya bazarında piştaxta arxasından satan bu alverçi dəllallar anlamalıdırlar ki, Azərbaycan polisi Azərbaycan dövləti satılacaq qədər nə baha, nə də ucuz deyil. Qiymətsizdir. Bəli, 3 şəhid polisimiz var. Öz peşəsini yerinə yetirərkən qəhrəmancasına şəhid olan polislərimizin xatirəsini anaraq mövzuya bir balaca bir neçə söz artı eləmək istəyirəm. Avropada oturan filan kəs ya, nə bilim, kiminsə qızı səviyyəsində yalançı, böhtancı, riyakar vücudlar, öz xalqına böhtan atan, ona yalan deyən, haqqının Avropadan tapdalanmasına sevinən, şəhidini qatil sayan kontingentin nə hörmət olasıdır ki? Elə hər gün YouTube pəncərəsindən boylanıb 3-5 qeybətçi arvad kimi gündən müzakirə edirlər. Viktor Hugo'nu parlamentdə, Bismarck'ı taxtda, Brunnu, Galliyi Galliyatində görən xalqın, Flankəsiyanın pafosu, kiminsə qızının Amerika senatına yazdığı məktubu, digərinin it kimi hürməyi harasını tərpədəcək ki? Yazılan şərhlərdən bu bir neçə təlxəyə qoyulan hörmət də açıq aşkar ortadadır. Xalqın yaşasın Ali Baş komandan yazması bunları o qədər qıcıq edir ki, rəhbərini sevənləri trol adlandırırlar. Şərhləri silirlər. Bu da bizim demokrata başlar. Azərbaycanın təkcə xarici siyasəti yox, daxili siyasəti də peşəkarlar tərəfindən idarə olunur, qorunur. Cəbhədə müharibə bitə bilər, amma daxildə hələ heç nə bitməyib. Azərbaycana qarşı hədə yağdıran o qədər casus şəbəkəsi var ki, bunlarla təkbaşına mübarizə aparan Daxili İşlər Nazirliyimizdir. Cəmiyyətin içərisindən seçilib təşkilatlanan polis bütün dövrlərdə dövlətçiliyin əsas sütunlarından biri olmaqla yanaşı, ictimai təhlükəsizliyin təmin olunmasına cavabdehdir. Bu cavabdehlik o qədər zəhmət, o qədər məsuliyyət tələb edir ki, dövrün çağırış və təhdidləri ilə ayaqlaşmalı, ayıq-sayıq olmalı, təmkinli və təkmil olmalıdır. Belə vəziyyətdə qəbul olunan bir həqiqət var ki, polis qanunlar, tələblər əsasında yalnız xidmət etmir. Üzərinə düşən vəzifə öhdəlikləri onun həyat tərzinə çevrilir. Ona görə də cəmiyyətdə polis haqqında ictimai fikir belədir ki, polis yalnız vəzifə deyil, həm də həyat tərzidir. Buna görə də polisin həyatı və xidməti ilə bağlı doğan fikirlər, mühakimələr, mülahizələr, nəticələr cəmiyyətin təhlükəsizliyi naminə həyatını belə əsirgəməyən polisin varlığına şübhə yaratmır, yaratmayacaq da. İndiki şəraitdə hər hansısa təhlükəyə çevik reaksiya verən polisin xidməti fəaliyyəti ona köklənib ki, cəmiyyətdə qanunçuluq davamlı olsun. Xidməti və icra intizamında rütbəsindən asılı olmayaraq hər bir əməkdaş cəmiyyətin maraq və mənafelərinin etibarlı keşikçisi olsun. Bu prinsiplər hər bir polis əməkdaşının ictimai məsuliyyətini artırır. Prezident İlham Əliyev tərəfindən qarşıya qoyulan konkret vəzifə ondan ibarətdir ki, hakimiyyət nümayəndəsi olaraq polis xalqa xidmət etməli, öz qətiyyətli peşəkarlığı və mədəniyyəti ilə onun daha böyük etimadını qazanmalıdır. Deməli, bu bir çox məsələlərin həllinə açar rol oynayır. Doğrudan da polisin vəzifəsi borcu həm də dövlətin mənafelərini, həm vətəndaşların hüquqlarını qorumaqdır. Elə həm də vətəndaşın təhlükəsizliyini təmin etmək. Vətəndaş rahat yaşaya bilsin, cəmiyyət inkişaf etsin. Aparılan təhlillər göstərir ki, polisin fəaliyyəti şəffaf. Cəmiyyət üçün o qədər həssas mahiyyət daşıyır ki, dövlətimizin beynəlxalq imicinin formalaşmasına olduqca müsbət təsir göstərir. Azərbaycan qlobal enerji layihələrinin, beynəlxalq forum və sammitlərin daimi olaraq keçirildiyi məkana çevrilib. Məlum həqiqətdir ki, sabitliyin və təhlükəsizliyin olmadığı yerdə isə belə tədbirlər keçirilmir. Bu həm də o həqiqətin göstəricisidir ki, il ərzində qeydə alınan hüquqa zidd əməllərin 90%-ə qədəri bilavasitə kriminogen durumun gərginləşməsinə təsiri olmayan bir çox hallarda ehtiyatsızlıqdan baş verən böyük İctimai təhlükə törətməyən və az-ağı cinayət növləridir. Sadalanan hallar ölkəmizdə dövlət quruculuğunun yeni müasirləşmə, dinamik inkişaf mərhələsində stimullaşdırılmaqla ictimai sabitliyin təməllərini
təmin edib. Bu yöndən baxanda aydın ortaya çıxır ki, Azərbaycan polisi ictimai təhlükəsizliyi etibarlı qorumaqla bərabər istintaq və tədqiqat aparatlarında da vətəndaşların pozulan hüquqlarını bərpa edir. Azərbaycanda vətəndaşların polislə, digər hüquq mühafizə orqanları ilə əlaqəsini göstərən təkcə bir faktı demək kifayətdir ki, bu gün cinayətlərin 60-70%-dən çoxu vətəndaşların da yaxından iştirakı ilə açılır. Əslində, vətəndaş özü maraqlıdır ki, ölkəmizdə daxili sabitlik, əmin-amanlıq olsun. Zaman-zaman polisin cəmiyyət həyatında rolu fəaliyyəti ilə bağlı ictimai müzakirələrə şahidlik edirik. Təbiidir, qanunlarla tənzimlənən polisin fəaliyyəti o qədər görünən üzdədir ki, daha çox diqqət çəkir, daha çox eşitdiyimiz Azərbaycan polisinin cəmiyyətin arxalandığını, etibar etdiyini qüvvəyə çevrilməsini şərtləndirən əsas amil mənəvi təməllərə söykənən insanlıq və humanizm prinsipləridir. Bir mənalı olaraq bir fikir qəti hakimdir ki, cinayətkarlığa qarşı fəal mübarizə əməliyyat şəraitinin nəzarətdə saxlanılması və digər məsələlərin uğurla həll edilməsinin əsas şərti məhz şəxsi heyət arasında dərinləşən mənəvi dəyərlərin möhkəm olmasıdır. Şəxsi heyət arasında davamlı olaraq dərinləşən bu ənənə, eləcə də professional hazırlıq səviyyəsinə öz təsirini göstərir. Bu işin yüksək tələblər əsasında həyata keçirilməsi üçün daxili işlər orqanlarının rəhbərliyi tərəfindən müvafiq tədbirlər görülür. Yenə də o fikrə gəlirik ki, polisin təşkilatlanmasında mənəvi dəyərlərin və dövlət siyasətinin əsas qaya olması onu cəmiyyət həyatında etibarlı ünvana çevirib. Vətəndaş arxayındır ki, onun qanuni mənafelərini və mülkiyyətini hüquqa zidd əməllərdən qoruyan mütəşəkkil, mobil təsisata malik Azərbaycan polisi var. Allahdan şəhid olan polislərimizə rəhmət, ailələrinə isə səbir diləyirəm. Bizim birlikdə qiymətləndirmək lazımdır. Bizim üçün biraz rahatdır, amma ailələrimizdə biraz çətinlik olur ona görə ki, adaptasiya olunmaq, uyğunlaşmaq, işin öz yeri olmalıdır. Amma ailə heç vaxt ikinci plana keçməməlidir. Övladların tərbiyəsi ikinci plana keçməməlidir. Vətənə xidmət ilk növbədə ailədə düzgün münasibətdən başlayır.